bir şeydir ki, iki taraflı olur. Tutalım bir rüşvəti verməsən, alan kimdir ki? Verən var ki, alan da var da bunu. Yani bu sistemin qadağanını budur ve ümumiyyətlə bunun köşkləri çox qədimə gedir. Çıxır, əgər xatırlayırsınızsə, Məhəmməd Füzuliyə, elə bu sosial təminat sahəsi həmişə bu korrupsiya ilə bağlı olub. Salam verdiyim rüşvət deyildi. Məhəmməd Füzuliyə 9 axsa prezident təqaüdü yanında o axsı. Prezident təqaüdü təyin eləmişdilər, ala bilmədi onu, axıra qədər. Prezident təqaüdü. Yəni o vaxtda ölkənin hökmdarı təyin eləmişdi, Məhəmməd Füzuliyə. Yəni, hər bir məsələdə bu var. Burada insanı tutmaq. Onu axıracan deyir, Məhəmməd Füzuliyə dayana deyir. Deyir, geçsin, dayana gedin şikayətlər. Deyir, salam verdim, rüşvət deyil. Almadılar, ben indi salam verdim, deyir, rüşvət deyil. Gəncəsinin ədəbiyyatı yoxdur. İndikilər bilməzdir.